Salam müəllimlər, hər vaxtınız xeyirli uğurlu olsun. Bu gün sizlərə Nahid Sadiqlinin texnologiya test toplusu haqqında qısa bir məlumat təqdim etmək istəyirəm ki, əldə edəcəyiniz və yaxud da əldə etmək istədiyiniz kitab haqqında məlumata sahib olasınız. İlk növbədə onu qeyd edim ki, bu Nahid müəllimin ilk testi deyil. Onun əvvəlcədən yazdığı, hazırladığı onlayn testlər, onlayn PDF-lər olub ki, hansı ki onlar da tam imtahanı əhatə edən suallarla təchiz olunmuşdu və hal-hazırda əlimdə gördüyünüz test isə artıq onun təkmilləşdirilmiş versiyasıdır və çapa buraxılmış versiyasıdır. Nahid müəllimin testlərini işləyən müəllimlər yaxşı bilir ki, hər biri tam çərçivə sənədi əsasında olan testlərdir. Yəni burada əlavə testlər, əlavə suallar, lazımsız materiallar yoxdur ki, onsuz da imtahana hazırlaşan müəllimlər çox informasiya əldə etməlidir. Bir də lazımsız materialları əldə etməsinlər. Yəni öyrənmiş olmasınlar. Tam çərçivə sənədinə uyğundur. Dediyim kimi imtahanda görəcəyiniz, qarşılaşacağınız suallar bu kitabın içərisində olan suallardan qeyri suallar olmayacaq. Yəni burada nə suallar varsa, hər birini siz imtahanda görmüş olacaqsınız. Özünüz əgər imtahana hazırlaşırsınızsa, sırf məsələn heç bir müəllim sizə dəstək olmursa, özünüz oxuyub, özünüz test işləmək istəyirsinizsə, bu test sizin üçün ideal bir testdir. İkinci növbədə lap müəllimlə hazırlaşsanız belə, öz biliyinizi təkmilləşdirmək üçün, həmçinin öyrəndiyinizi daha da praktik vəziyyətə gətirib, daha da yaxşı mənimsəmək üçün təbii ki də bu testi sizə məsləhət görürəm. Mövzular tam əhatəlidir. Bütün kitabda olan, dərslikdə olan mövzuların hər biri test toplusunda öz əksini tapmış olur. Həmçinin keçən imtahana düşən hansı ki şəkillərlə bağlı testlər var idi. Kitabımızda şəkillər də mövcuddur ki, lazım olan şəkillər, əlavə şəkillər yoxdur. Həmən şəkillər əsasında da siz testləri işləmiş olacaqsınız. Yüksək nəticəyə əlbəttə ki, tam işləyib bitirsəniz zəmanət verilir. Bu testdən qeyri bir testlər imtahanda sizin qarşınıza çıxmayacaq. Bundan əmin ola bilərsiniz. Odur ki, test almaq istəyirsinizsə, ilk seçiminiz əlbəttə ki, Nahid müəllimin testi olmalıdır.